E-Təbib mobil tətbiqinin yeni versiyasının təqdimatı keçirilib. Əvvəlki versiya yalnız COVID-19 infeksiyası ilə əlaqəli idisə, təkmilləşdirilmiş yeni versiyadakı funksiyalar vətəndaşların vaxt itkisinin qarşısını almağa, onlara göstərilən tibbi xidmətlərin tarixçəsini izləmələrinə imkan yaradacaq. Vətəndaşlar tibb müəssisəsinə müraciət etdikdə, həkim tərəfindən təyin olmuş diaqnozları, tibb müəssisəsi tərəfindən göstərilmiş tibbi xidmətləri görə biləcəklər. Xüsusi bir məqamı qeyd etmək istərdim ki, artıq vətəndaşlar tibb müəssisəsinə müraciətləri mobil tətbiq vasitəsilə qiymətləndirə biləcəklər. Bunun çox müsbət nəticələri var. Qeyd edeyim ki, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və təbib tərəfindən həmin qiymətləndirmə əsasında tibb müəssisələrinin və tibb işlərinin fəaliyyəti qiymətləndiriləcəkdir. Məqsədimiz elektron tibbi xidmətləri vətəndaşlara daha əlçatan etməkdir. Tibbi xidmətin təşkilində, keyfiyyətinin artırılmasında müsbət rəylərimizi bildirməkdir. Qeyd edim ki, tətbiqin bir çox funksionallıqları mövcuddur. Ən vacib funksionallıqlarından birini də qeyd etmək istərdim ki, laborator analiz nəticələridir. Artıq adından da qeyd olunduğu kimi, vətəndaşlar tibb müəssisəsində, xüsusilə təbibin tabiliyində olan tibb müəssisələrində laborator analiz nəticəsi verdikdən sonra nəticələrini mobil tətbiq vasitəsilə izləyə biləcəklər. Bunun nəticəsində də artıq tibb müəssisəsində analiz nəticəsini gözləməyə ehtiyac yoxdur. Həmçinin göstərilən xidmətlərin keyfiyyətinin ölçülməsi, vətəndaş məmnunluğunun öyrənilməsi məqsədilə mobil tətbiq vasitəsilə xidmət göstərən tibb müəssisəsinin və tibb işçisinin fəaliyyətini qiymətləndirmək mümkün olacaq. Qeyd edək ki, mobil tətbiqə iki üsulla daxil olmaq olar: asan login və mobil nömrə ilə. Asan loginlə daxil olduqda tətbiqdəki bütün məlumatlarla tanış olmaq mümkündür. Mobil nömrə vasitəsilə daxil olduqda isə yalnız COVID-19 və faydalı məlumatları görmək olacaq.